Gətirib, düz o buruğun yanından da 10 metr buruğundan arası yoxdur. Keçir, gedir toyuq firmasına, quşçuluğa. Yəni pullu bir insanı, imkanlı, vəzifəli bir insanın toyuqçuluqda yandırmağa imkanı var. Mən toyuqcan hörmətimiz yoxdur. Xəzər rayonu Buzovna qəsəbəsi Albalılıq massivi Səməcadə küçəsinin sakinləri mavi yanacağın olmamasından şikayətlənirlər. Onlar bildirirlər ki, bütün kommunal xətlərlə təchiz olunduqları halda qazla təmin olunmurlar. Səbəb kimi isə ərazinin tokların balansında olması göstərilir. Dəfələrlə aidiyyatı qurumlara müraciət edən şikayətçilər deyir ki, tokar günahı Azərqazın, Azərqaz isə tokarın üzərinə atır. Bura Xəzər rayonu Buzovna qəsəbəsi Albalılıq massividir. Hal-hazırda yerləşdiyimiz ərazi Sokarın torpağı adlanır Səməzadə küçəsində. Uzun müddətdir, 12 ildən artıqdır ki, biz burada yaşayırıq. Yaşadığımız müddətdə müxtəlif kommunallardan istifadə edə bilirik. Su, işıq və telefon xətlərindən istifadə edə bilirik. Amma qızdırıcı vasitə olan qazdan heç cürə istifadə edə bilmirik. Bunun da səbəbi olaraq uşaqlarımız xəstə, məktəbə gedə bilmir, yaşlılarımızın ayaqları ağrıyır. Bütün günü əlimizə gələn 5-10 manat pulu da xərcləyirik ancaq iynə dərmanlara. Biz bu şəraitdə necə yaşayaq, hələ də bilmirik. Azərqaz sokarın üstünə atır, sokar Azərqazın. İndi biz kimə müraciət edək ki, burada qaz çəkilir. Müraciət elədiyimiz o yer qalmayıb da, amma qaz çəkilmir. Suyumuz, telefonumuz, hər şey qaydasındadır. Hamısı da smart qaz tiplidir, su. Hamısı var, amma bir dənə qaz yoxdur. 30 ev bu vəziyyətdə, qonşuluqda da hər yer sokağın ərazisi olmağına baxmayaraq, hamısı da qaz çəkilib. Bizim başımızın üstündən çəkilib, bu görsənən toyuq, quşçuluq fermasına verirlər, amma insanlara qaz verilmir. Səbəb deyirlər ki, bura sokarın torpağıdır, bura olmur, çəkmək olmaz. Amma bizdən biraz bir 50 metr o tərəfə hər yerdə qaz çəkir, bizdə yoxdur. Hamısı sokaldır. Araba ilə küllüklərdən odun yığıb gətirirlər. Hansı zamanədə biz yaşayırıq ki? Bir bu qadınların geyiminə bir baxın görün, belə qadın geyimi olar. Bu nə vəziyyətdir biz yaşayırıq? Biz sözümüzü kimə deməliyik? Uşaqlar yorğandan çıxıb. Yorğandan çıxıb dərs oxuya bilirlər. Mavi yanacaq olmadığından məcbur olaraq elektrik enerjisi istifadə edən sakinlər bildirirlər ki, bu onların büdcəsinə çox mənfi təsir göstərir. Çünki ayın sonunda böyük məbləğdə işıq pulu gəlir. Şikayətçilərin sözlərinə görə onlar dəfələrlə ölkə rəhbərliyinə məktub ünvanlasalar da cavab ala bilmirlər. Çünki məmurların dırnaqarası səyləri nəticəsində məktublar ünvanına çatmır. 200 manat yoldaşın pensiya alıb. O da 220 neçədir. 221 manat 70 qəpik. O 200 ödəyir, 21 manat da qalır qonşuluqda. 200 manat 60 qəpik. Bu ailə nə ilə dolanmalıdır? Nə eləməlidir? Biz Bakının ortasında yaşayırıq. Bu nə əziyyət çəkirik. Maşruta minirik, bizi salırlar aşağı ki, siz gəlir. Nə eləməliyik? Uşaqlarımızı məktəbdə uşağın içində seçirlər ki, üstünüzdən siz gəlir. Biz nə eləməliyik? Bizə başa salsınlar, bizə bir məlumat versinlər ki, bəlkə biz cahillik yaşayışımızı bilmirik. Nənəməliyib bizə bir ya yer göstərsinlər, ya çıxaq gedək, ya bizə bir şərait yaratsınlar. Şəraiti yarada bilirik, biz sivil insanlarıq, fəhləyik, daşı da qaldıra bilirik, hər şey eləyə bilirik. Ancaq bu niyə verməməlidir? İşığımızı veriblər, suyumuzu veriblər, telefonumuzu veriblər. Bunu veriblərsə, qazı niyə vermirlər? Sokar biz tikib, şəxsən mən tikmişik, içində yaşamışıq. Yaşayandan sonra gəlib deyirlər, çıxın buradan. Mən 6 uşaq anasıyam, zorla bunu tikib ortaya çıxartmışam. Hara gedim? Mənim ayrı villam yoxdur ki, gedim. Yaxşı, nə olur, gətsin, versin. Nətər şəhərin mərkəzində ödür, verir, çıxardır. Bizim də pulumuzu versin, çıxaq. Respublikada bir dənə orqan qalmayıb, ora müraciət eləməyən. Bu bizim səsimiz prezidentə çatmır. Prezidentə çatsa ilə deyər qonşumuz onu gir qoç çəkdir. Çatmır, bizim səsimiz çatmır. Yerli məmurlar heç hansı bizim səsimizi ora buraxmır, kişilik olur. Müraciət edirik ki, bizim bu qaz məsələlərini həll eləyəsiniz, köməkli eləyəsiniz ki, lazımı orqanlara, lazımı şəxslərə bizim səsimiz çatsın. Kanal 13 olaraq süjetdə adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.